Dekabrın 27-si axşamdan 28-i gündüzə dək qısa müddətə qərb, şimal-qərb küləyinin saniyədə 15-20 metr, arabir saniyədə 23-25 metr, səhər yarımadanın bəzi yerlərində arabir saniyədə 28-32 metrə dək güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Sfer Razı bildirilib ki, dekabrın 28-i axşamdan 29-u səhərdək yarımadanın bəzi yerlərində fasilələrlə yağış yağacağı ehtimalı var. Azərbaycanın rayonlarında dekabrın 27-si axşamdan 28-i axşama dək bəzi yerlərdə qərb küləyinin saniyədə 15-20 metr, arabir saniyədə 23-25 metr, 28-ində ayrı-ayrı yerlərdə arabir saniyədə 28-32 metrə dək güclənəcəyi gözlənilir. Dekabrın 28-i səhərdən 29-u səhərədək isə qısa müddətə əsasən şimal və şərq rayonlarında arabir yağıntılı olacağı, dağlıq rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal var.